Təşkilatçılığı ilə keçirilən çempionatda 8 komanda iştirak edib. Asan Könüllüləri klubu böyük səhnədə debütünü eləyib. Komanda münsiflər heyəti tərəfindən qiymətləndirilib. Qeyd eləyək ki, çempionatın keçirilməsində əsas məqsəd dövlət gənclər siyasətinin həyata keçirilməsi istiqamətində maraqların təmin edilməsi, ölkə gənclərində sağlam yumor hissinin formalaşdırılması və əhalinin asudə vaxtının səmərəli təşkil edilməsidir. İndi isə regionlarda nələr baş verib, ATV xəbərin saat 16 buraxılışının anonslarını izləyək. Paytaxtda bir aya yaxındır keçirilən bal yarmarkasının başa çatmasına saatlar qaldı.